Məlum olduğu kimi, Ermənistan baş nazirinin arvadı Anna Okupyan Amerika Birləşmiş Ştatlarına səfəri zamanı müsahibə verib. 15 dəqiqəlik müsahibə zamanı Nikol Paşinyanın arvadı bunları deyib. Minlərlə qurbanı əbəs yerə verdik. Çünki bu qurbanlar bizi münaqişənin nizamlanmasına heç cür, heç bir santimetr də yaxınlaşdırmadı. Bu sözlər dünya erməniliyinin başına alov kimi ələndi və ermənilər başladılar. Anna Akopyanın müsahibəsinə şərtlərdə ən tərbiyəli söz asmaqdır. Yerdə qalanı erməni düşüncəsinin sonsuz əxlaqsızlığını nümayiş etdirən təhqirlər və söyüşlərdir. Buna baxmayaraq, ermənilərin Anna Akopyanın sözlərinə reaksiyasını göstərmək məqsədi ilə biz kiçik monitoring keçirdik. Beləliklə, istifadəçi Albert Garibyan yazıb, əskərlərimizin xatirəsini təhqir etdiyi üçün minimum tribunala verilməlidir. Bu rüsvayçılığı silmək mümkün deyil. İstifadəçi kontra-kontra isə bütün erməniləri, şəhərləri rus dilində yazmamağa çağırır ki, azərbaycanlılar oxuyub başa düşməsinlər. Gəlin, ermənicə yazaq ki, köçəri qonşularımız başa düşməsinlər. Lakin onlar artıq başa düşüblər ki, bu adam, yəni Anna Akopyan, Azərbaycanın dostudur. Bizim uşaqlar əbəs yerə həlak olub sözlərini yalnız milli mənliyi olmayan boşboğaz deyə bilər. Alçaqlığın alçaqlığı. Gerisi daha maraqlıdır. Bizimlə olmayan bizə qarşıdır. Erməniliyin rəhbər tutduğu prinsip belədir və indi Anna Akopyan bu prinsipin işini öz üzərində hiss edəcək. Karo Pagos, xainin müsahibəsi, həlak olanların xatirəsinə rüsvayçı təhqir, lənət olsun Ermənistanı satanlara, Soros adlı şeytanın balalarına, Nikol Paşinyanın arvadını erməni kişilər də qadınlar da şeytan adlandırırlar. Məsələn, Naira Grigoriya adlı istifadəçi yazır ki, bu şeytanın ağzını açmağa ixtiyarı yoxdur. Serge SV adlı istifadəçi isə iddia edir ki, Paşinyanın arvadı şiddətlənən şizofreniya xəstəsidir və dövlət üçün təhlükəlidir. Təbii ki, azərbaycanlılarda Anna Akopyanın barəsində ermənilərin dedikləri nalayiq ifadələri göstərmək ənənəsi yoxdur. Anna erməni olsa da. Lakin baş nazirin arvadı bilməlidir ki, bu fikirləri ilə o, həm özü, həm də ərinin bütün komandası üçün cəhənnəm qapılarını açdı. Bu, oğullarını itirmiş və hazırda sərhəddə dayanan oğulların analarının üzünə tüpürmək idi. Paşinyanın arvadı bilmir ki, əskərlər hətta Anna Akopyan kimilərini də qoruyurlar. Özünün ucuz və saxta sülhbərvər ekstazında Anna Akopyan bizim uşaqların qəhrəmanlığının üstündən xətt çəkmək istədi. Lakin Anna Akopyan kimiləri gəlib gedərdi. İşğalçıları qəhrəman, terrorçuları qisasçı, narkotik alverçilərini xeyriyyəçi adlandırmaq Hay tayfasının artıq dayanışmış vərdişidir. Bununla belə özlərinin təcavüzkar, aqressiv, işğalçılıq məqsədlərinə çatmaq naminə ermənilər istənilən insanı, hətta ermənini öldürməyə belə hazırdılar. Bu insan Anna Akopyan olsa belə. Erməni Makar Makaryan yazır. Bu fahişənin dilini kəsmək lazımdır. Qanmaz qoyun. Əskərlər heç nəyə görə həlak olublar, bunun adı isə xəyanətdir, deyə erməni David Arutyunyan əlavə edir. Və erməni mahiyyətinin zirvəsi. Sən demə, Anna Akopyan azərbaycanlıymış. Sonya Vadimova yazıb ki, o, yəni Anna erməni gözəli deyil, onun babası azərbaycanlılardır. Bax, belə. Mötəbər mənbədən əldə etdiyimiz məlumata görə Anna Akopyana qarşı virtual hücumlar Ermənistanın müdafiə naziri David Tanayanın məxfi təşəbbüsü ilə təşkil olunub.
Məqsəd Paşinyanı və onun ailəsini siyasi cəhətdən, imkan olarsa, həm də fiziki cəhətdən məhv etməkdir. Bununla əlaqədar Tonoyan Birləşmiş Ştatlarda, Rusiya, Ermənistan və digər ölkələrdəki özəklərini hərəkətə gətirib. Mənbə xəbər verib ki, Amerikaya səfəri zamanı Tonoyan ağzı köpüklənərək yeni müharibə haqqında sərtən bəyanatlar verəndə Anna Akopyan münaqişənin nizamlanmasının vacibliyi haqqında danışırdı və Paşinyanın arvadı əskərlərin əbəd yeri ölməsi barədə həqiqəti deyəndə Tonoyan fürsəti fövdə verməyərək bu kartı Annanın və bununla da onun əri Nikol Paşinyanın əleyhinə istifadə etdi.